درس التفسير. بسم الله الرحمن الرحيم. معني كتابنا إمام صادق لسان الروايات فار الصراط يعني الطريق يول هرا إلى معرفة الله الله تنمعه إنسان هذا بني يدي يشير او قد معرفة نارتر مالدي orada bizi yönelt ki ve deyir huma sıratan iki tane yol diyor sıratın fi dünya bir sırat dünyada deyir ve sıratın fil ahiret bir de ki bir sırat da bir yol da ahirette deyir fe amma sıratı fi dünya fe huvel imamul muhtaras et ta'ah ama o sırat ki dünyada deyir o imam deyir ki onun itaati vacib deyir men arafahu fi dünya ve iktida bihada bihudahu herkes onu tanıyor ve onun hidayetine iktida ediyor مر على الصراط كيسيزي او كربدان او يولدان الذي هو جسر جهنم كيو صراط جهنم كربسيدي في الاخر اخرت ومن لم يعرف هرشي سون تانمسا في الدنيا امامي تانمسا دنيا دا زلت قدمه على الصراط ومن قدمي سلوش زي وصراط دا اياغ سلوش زي في الاخرة صراط دا اخرت دا سلوش زي فتر دا في نار جهنم كيسيز جهنم نعودنا بلا دستوى ان الصراط امير المؤمنين صراط يعني امير المؤمنين السلام ona adlarından biridir. Belədisdə var, nahnu sıratul müstəqim, biz üydüz yol, imam buyurur. Qumidən təfsirdə var, sırat ədəqqo minəşşar, diz sırat körpüsü daha nazidi, dəqiq yəni daha nazidi tükdən. Və əhərdə minəsseyf və qılınızdan daha itidir. Deyib, bəziləri keçər oradan, ildirim kimi, bəziləri keçər oradan, at surətində. Və bəziləri keçər orada ayaq üstündə. Piyada gedər, bəziləri iməkli-iməkli keçər, bəziləri sallana-sallana keçər və o da onları biraz yandırar. Üstün, altının ayaqlarını yandırar məsələn, üstün yandırmaz, belə deyək. Bəziləri də məlum məsələ düşər aşağıya. Bir hədisdə var ki, o çox qaranlıq yerdir. İnsanlar orada gedər, öz nurlarının qədərini qədər. Kimin mərifəti və əməli imamı itaati çoxdursa, orada işıqlanacaq onun üstündə. Kimdə azdırsa o qaranlıq olacaq. Buyurur, Sırata ləvinə ənağamtə aleyhim Bizi yönələt o kəslərin yoluna ki, ləvinə o kəslər ki, ənağamtə, sən neymət vermirsən aleyhim onların üzərinə, onlara. Yəni, nə neymət vermirsən, tofiq vermirsən, öz dini və sənə ibadət eləsinlər, itaat eləsinlər. Nəinki o mal dövlət neymətləri. Çünki olan bəzisi kafir olur, ya fasıq olur. Qeyrül məqdub aleyhim غير او كسلاي شولارا غزب لمسان غير الذي غضب عليهم غير او كسلاي شي غزب onlu bolara olan yoluna bizi aparmayan kimler dolar el yahud yahudiler çünkü Allah Kur'an-ı Kerim'de buyurur ve bir rivayette var nasibler de onlar imamın düşmanlarıdır ki Allah'ın gazabına düşer olan nasibler yahudilerin alabe nasibler zelalet imamları insanlar azdıran yani rehberler böyle diye Onlar əl-məqzub aleyhimdir. Vələd-dallindəki, vələd-dallind. Vələdəki, yəni bəh, nədəki, aparma bizi o kəslərin yoluna ki, qəzəbi düşər olublar. Və nədəki, o kəslər ki, əd-dallind. Əl-lədi, vəllu, məsələn, belə deyək. O kəslər ki, azıblar. Burada ismi faildir, əz-dallind, cəmdir. Qeyri gəlib, əl-məqzubu kəsrə verib, əz-dallind də nədir? Kəsir alındadır, yəni yəli alındadır, belə deyək. Və əzzalin əliflamı da əlləzi mənasındadır. Çünki ismi fəalə daxil olsa və yaxud ismi məhfuda daxil olsa əliflam mərifəni ifadə eləməyəcək, əlləzi mənasındadır. Yəni o kəslər ki, mənasını ifadə eləyəcək. İmam Ali aleyhissalam buyurur, Kullu mən kəffərə billəh, hər kəs ki kəffərə billəh, küfr etdi Allaha, fəhu məqzub aleyh, o Allahın qəzəbində düşər olub, vədallunan səbilillah və Allahın yolundan azıb. Bir hədisdə var, əlləzinə namdə aleyhim, yəni şiqatü əliyin. Kəslər ki, sən onlara neymət versən, əlinin şiyələridir ki, onlara o vilayət neymətini vermirsən, onlara qəzəb eləməmirsən və onlara yolunu azmıyıb. Bir hədisdə var, İmam Sadıq əleyhissalamdan, Muhammed və onun pak zürriyyəsindir. Yəni, əlləzinə namdə aleyhim onlardır. Muhammed və Al-Muhammeddir. Olan yolunu deyib, bizə apar yenə. Dua eləyirik. Əl-Məqzub aleyhim ən-Nussabdir. Nasiblərdir. Rivayətdə var və Əd-Dallindir ki, əhl-ü şükuhdir, şəkk əhlidir. Fərə sağasən, rivayət gətirirsən, qəbulləmir. Şəkk əhlidir bunlar. Ki, əl-ləzina la yarifunəl-imam. İmamı layiqincə tanımırlar.
Değil imamın adlarını sayar ama tanımır imamı. İmamın megamını bilmir. Ve başkalarının onun megamını 30'dur. O yüzden bir tane Allah yani imama şirk, şerik koşur imama. Tabii ki imama şerik koşan Allah'ını da tanımaz.